Axşamınız xeyir, hörmətli tamaşaçılar, əziz dostlar, hörmətli qonaqlarımız. Bugün oktyabrın 24-düdür və oktyabrın 24-ü informasiya ilə bağlı bir gündür. Burasındadır ki, 1972-ci ildə Birləşmiş Millətlər Təşkilatı tərəfindən 24 oktyabr tarixi inkişafa dair beynəlxalq informasiya günü kimi qəbul olundu və çox maraqlı fakt ondan ibarətdir ki, Birləşmiş Millətlər Təşkilatının Assambleyası qərar verdi ki, informasiya ilə bağlı bu gün məhz BMT-nin yaranma gününə təsadüf etsin. Bu, düşünürəm ki, ilk növbədə informasiyanın əhəmiyyətindən və gücündən xəbər verir. Elə informasiya ilə bağlı bugün danışacağıq. Mən böyük məmnuniyyətlə bizim hörmətli qonaqlarımızı təqdim etmək istəyirəm. Beləliklə, Ayna Zerkala qəzetlərinin təsisçisi və baş redaktoru, Azərbaycan Jurnalistlər Birliyinin sədri, əməkdar jurnalist Elçin Şıxlı, xoş gəlmişsiniz. Bakı Dövlət Universitetinin müəllimi, televiziya mütəxəssisi Zeynal Məmmədli, salamlayıram sizə. Azərbaycan Respublikası Müəllif Hüquqları Agentliyinin İnformasiya və Beynəlxalq Münasibətlər Departamentinin rəhbəri Natiq İsayev. Və daha bir qonağımız Wikipedia Virtual Ensiklopediyasının Azərbaycan üzrə administratoru və redaktoru, İnformasiya Texnologiyaları İnstitutunun sektor müdürü İradə Ələkbərova. Hörmətli həmkarlarımız da, jurnalistlər də, televiziyamızda çalışanlar və digər agentliklərdən bura təşrif buyuran dostlarımız studiyamızdadır. Onlara birazdan söz verib təqdim edəcəm. Gəlin başlayaq və çox uzatmadan elə sizə müraciət etmək istəyirəm. İnformasiyanı hardan almağa üstünlük verirsiniz? Təşəkkür edirəm. Ayna Zerkala qəzetindən savayı. Aydındır, aydındır. Bizim peşəmiz elədir ki, biz informasiyanı müxtəlif mənbələrdən almalıyıq, alırıq da və informasiyanı axtarırıq. Təbii ki, jurnalistikanın Zeynal müəllim bunu daha dəqiq bilər. Bir qızıl qaydası var, ən azından 3 mənbədən təsdiq olunandan sonra biz o informasiyaya inana bilərik. Saatlara da baxıram, televiziya xüsusilə təbii ki, xəbər proqramlarına baxıram, qəzetlərə baxıram. Bu biraz, belə deyək də, mən, necə deyim, bütün jurnalistlər kimi biz biraz informasiyanı fərqli yanaşırıq və başqa müxtəlif mənbələrdən almağa çalışırıq. Zeynal müəllim, siz necə? Bizim işim gərəyi akademik qaynaqlardan, yəni sırf mənim araşdırma ilə bağlıdırsa, sözsüz elmi qaynaqlara. Araşdırma ilə yox, gündəlik məlumatları. Amma gündəlik məlumatları, yəni sırf şəxsi xarakterli məlumatları, əgər ictimaiyyəyə çatmıramsa, müxtəlif xəbər portallarından, Ayna Zerkala qəzetlərindən, yəni bu mətbuatdan, televiziya və radiodan, müxtəlif qurumların mətbuat xidmətlərindən, yəni bu çox geniş bir şəbəkədir ki, jurnalist praktikasında eyni Elçin bəy deyək kimi onların hamısından istifadə etməyə, müqayisə etməyə, bir qərar verməyə məcbur olursunuz. Necə düşünürsünüz? Bugün jurnalistlər, onlar nə dərəcədə obyektiv və dəqiq məlumatlar ötürürlər ictimaiyyətə? Siz bilirsiniz, burada önəmli nədir ki, Sovet dönəmində qaynaqları adətən rəsmi qaynaqlardan alır. Yəni nə verirdi? Partiya orqanları verirdi. Dövlət orqanı ilə partiya orqanı da eyni idi. Və jurnalistin bir də şəxsi qaynaqlardan ala bilirdi insanlardan. Ona görə çox böyük qaynaq yoxdur. Amma indi baxın, qeyri-hökumət təşkilatları var, siyasi partiyalar var, ictimai birliklər var, nə qədər xəbər portalları var, sosial şəbəkələr var, radio, televiziyalar var. Yəni, həddən artıq çoxaldığı üçün bu jurnalistin bir məlumatı təsdiqlətmək imkanı artıbıdır. Amma eyni zamanda çox mürəkkəb. Buna zaman lazımdır, buna pul lazımdır. Və ona görə Elçin bəy bayaq toxundu, yəni məlumatı təsdiqlənməsən fakta çevrilməz. Amma fakta çevrilməsi üçün də jurnalistlərin bəzən peşəkarlığı çatmır, bəzən siyasi iradəsi çatmır, bəzən peşə, nə deyim, peşə ilə bağlı pulları çatmır. Çoxlu bəhanələrimiz var, narahat olunur. Zamanın çatmamağı məsələsi. Bəli, zamanın çatmamağı. Xəbər çox maraqlıdır, onu itirmək istəmirsən, amma onu təsdiqləyəcək başqa mənbələr zamanı uzadırlar və ona görə tələsik də ola bilir ki, yəni peşədən irəli gələn bir şeydir ki, tez bunu verim, hamıdan birinci mən olum. İndicə elə bir fikir səsləndi ki, misal üçün Sovet vaxtında orada əsasən elə, belə deyək də, partiyaya birbaşa adəti olan
tezislər əsasında pluralizm informasiya olmadığı üçün o yayılırdı. deyən düzdür. Amma bununla belə biz deyə bilməliyik, axı o zaman peşəkar jurnalistlər yox idi. O zaman da çox adlı sanlı və çox güclü jurnalistlər var idi. Müqayisədə bugün deyə bilərsiniz ki, misal üçün jurnalistlərin, bugün müstəqil Azərbaycanda fəaliyyət göstərən jurnalistlərin səviyyəsi bütövlükdə siqanə eləmir. Bugün yəni Azərbaycanda fəaliyyət göstərən jurnalistlərin səviyyəsi orta statistik götürsəm, Sovet dövrü fəaliyyət göstərən jurnalistlərin orta səviyyəsindən yüksək idi ki, alçaq deyil. Yüksək idi. Çünki bunlar daha mürəkkəb şəraitdədirlər. Təmin olunmuş maaşlar, təmin olunmuş məzuniyyətlər, mənzillər olmayan bir şəraitdədirlər. Bu bir yana. İkinci tərəfdən xəbər okeanı var, informasiya okeanı var və bu okeanda üzmək elə də sadə deyil, bu bir gölməçə deyil, bu okeandır. Ona görə biz onların bu çətin əməyini dəyər verməliyik və onların uğursuzluqlarını da biraz göz ardı edək, biraz xoş baxaq. Çünki bizim çox təzədir, nə qədər zaman keçib, biz dünən 20 illiyimizi cəmi qeyd elədik. Yəni Azərbaycan 20 ildir ki, az-çox pluralizm şəraitində yaşayır. Təsəvvür edirsiniz, bu 20 ildən jurnalistlərdən belə, üstəlik də siyasi, inzibati, iqtisadi, mənəvi, bu cür problemlərlə qarşılaşan çox çətin bir peşədən uğur gözləmək çətindir. Yəni qınamaq asandır, amma ondan eyni zamanda biraz xoşgörü ilə yanacaq. Cəmi 20 yaşımız var. Təşəkkür edirəm, çox sağ olun. İradə xanım, siz necə, hansı mənbədən, daha çox televiziya vasitəsilə, saytlardan, qəzetlərdən hardan məlumatı almaq üstünlük verirsiniz? Bilirsiniz, mən üstünlük verirəm etibarlı mənbələrə. Etibarlı mənbə nədir? Etibarlı mənbələr ilk növbədə hər hansı, məsələn, internetdə dövlət saytları, hər hansı nüfuzlu xəbər agentliklərinin saytları. Məsələn, əgər elmi adınəsə bir informasiya götürmək istəyirəmsə, mən elmi idarələrin, o müəssisələrin, müxtəlif ölkələrin Elmlər Akademiyasının saytlarına müraciət edirəm. Yəni, çalışıram ki, bu blog olmasın, hər hansı bir jurnalistin konkret fikri olmasın, yəni onun forumu olmasın. Yəni, rəsmi saytlar olsun, həm də nüfuzlu saytlar olsun. Yəni ki, dünyada tanınmış və etibarlı sayılan mənbələr olsun. Bu cür internetdən, bu cür mənbələrdən əldə olan informasiya həm tez əldə olunur, yəni burada vaxt itkisi. Yəni bir var gedib kitablar axtararıq, hansı mətbuatı, amma buradan tez bir zamanda axtarış yolu ilə həmən informasiyaları əldə etmək olur, özü də etibarlı qaynaqlardır. İndi bu gün üçün sevgili Elçin müəllim, Azərbaycanda həm də elə bir problem var ki, bəzən biz hansısa məlumatı sayt vasitəsilə hazırlayıb ötürəndə oxucuya və yaxud da televiziya və s. biz bir-birimizə elə bir ki, istinad məsələsində nəyisə unuduruq və o məlumatı başqa cürə təqdim edirik ki, misal üçün hansısa başqa bir sayt və informasiya agentliyi başa düşməsin ki, biz məlumatı ondan götürmüşük. Siz mənlə razısınız, belə bir problem var bugün Azərbaycanda? Təəssüf ki, var, amma özünə hörmət eləyən qəzetmi, başqa yəni media strukturu belə işlərin qarşısını alır həmişə. Yenə altından xətt çəkirəm ki, özünə hörmət eləyən həm jurnalist özünü peşəkar sayırsa, belə hallara yol vermir və verməməlidir. Ola bilsin, texniki cəhətdən, məsələn, mən qəzeti nəzərdə tuturam, 2-3 əldən keçir informasiya hardasa düşə bilər. Yəni, istinadın özü düşə bilər. Elə hallarda, yəni elə hallar olur. Amma çox təəssüf ki, o siz dediyiniz məsələ var. Amma eyni zamanda da bir, belə deyək, bizim mətbuat haqqında qanunumuzda müəyyən məqam var. Məsələn, mən informasiyanı alıramsa, yəni kommersiya cəhətdən hansı agentliyin məlumatını alıramsa, onun yaydığı məlumatı əsasən bir də yoxlamıram. Amma bilirsiniz, elə məqamlar da olur ki, sadəcə olaraq adam inana bilmir. Onda bir daha özünə əmin olmaq üçün yoxluyursan. Təbii yoxluyursan. Amma qanuna görə tutalım, əgər istinad varsa və orada hansısa yanlışlıq gelibsə... Digər tərəfdən sən özü sığortalayırsan. Sığortalayırsan və deyirsən ki, babalı həmin agentliyin boyuna. Təşəkkür edirəm, çox sağ olun. Hatmən, bu birbaşa həm də haradasa əgər jurnalist müəyyən məsələ ilə bağlı araşdırma aparıbsa, eksklüziv məlumatı əldə edibsə, hansısa bir qeyri-adi şəkil çəkibsə və yerləşdirib saytda, onu sonra kopyalamaq, digər bir formatda, digər bir şəkildə göstərmək və s. Bu, haradasa müəllif hüquqlarını pozdur həmin jurnalistin. Bununla bağlı
nə deyə bilərsiniz və hansı mübarizə yolları var? Ümumiyyətlə, internetdə qayda belədir ki, hər hansı bir şəxs özünün hər hansı bir əsərini, dəxli yoxdur, bu müəlliflik hüququnun obyektidir, yoxsa adi informasiyadır, adi xəbərdir. Bunu internetdə hər hansı bir saytda yerləşdirərkən, ola bilər ki, o özü müəyyən orada şərtlər qoysun. İnformasiyalar saytlara yerləşdirilərkən, orada əgər heç bir qeyd şərti yoxdursa, onlara istinad etməklə həmin informasiyalardan istifadə etmək mümkün. Amma əgər orada belə bir şərt varsa ki, bu yalnız icazə əsasında istifadə oluna bilər. Bu artıq şərtdir. Hüquq sahibinin qoyduğu tələbdir. Çox sağ olun. Amma söhbət burada nədən gedir? Buyurun. Mən üzr istəyirəm, müdaxilə etməyə mən də istəyirdim. Buyurun. İş orasındadır ki, informasiyanın elmi bilgilərin, ya sosial bilgilərin, mədəni bilgilərin, informasiya xarakterli bilgilərində yayılmasına əngəl tanımaq olmaz. Və müəllif hüquqları deyiləndə, sən o informasiyanın üslubu ilə bağlı, kompozisiyası ilə bağlı yasaqlardan istifadə edirsən. Əks halda siz deyin, biz jurnalist olaraq, ya qeyri-jurnalist olaraq, bütün onlardan məhz informasiyasından istifadə edə bilərik. Bax, oradakı informasiya azaddır. Onu nə pulla satmaq şərti qoyula bilər, nə filan şərt qoyula bilər. Şərtlərin hamısı qoyulur, onun məhz sizin agentliyin qoruduğu tərəfinə, təcəssüm hissəsinə. Yoxsa o şəkildə, çox təəssüf ki, bizdə o cür şəkildə pozuntular olur. Olmaz o. İnformasiya sürətlə yayılmalıdır və o informasiya ilə bağlı yasaqlar qoymaq ancaq bilirsiniz nə ilə bağlıdır, qanunla müəyyənləşir. Terror təbliğatıdır, burada biraz söhbət başqa bir məsələdən də gedirdi. Əgər hansı bir jurnalist çox çətin şəraitdə, misal üçün, başqa bir ölkədə və yaxud da burada çox öz həyatı ilə bağlı riskə gedirlə, başqa mənəvi məsələlərlə o informasiyanı əldə edirsə, biz ona istinadı verməliyik ya yox? Təbii ki, verməliyik. İstinadı mütləq verməliyik. Söhbət ona gedir. İstinad mütləq verilməlidir. Amma mən şey deyirəm, amma jurnalistin o başqa məsələdir. Hansısa saytda açar işarəsi varsa və yaxud da nəsə, o belə deyək də, elə bir portaldır ki, o məlumatı satır, belə deyək. Burada üzr istəyirəm, çox sadə dildə mənim anladığım qədər. Təsəvvürümüzə gətirək ki, 2008-ci il Gürcüstanda baş verən hadisələrlə bağlı, yəni Rusiyanın Gürcüstanın bir hissəsini ilhaq eləməsinlə bağlı bu hadisədir. Bunun haqqında Rusiya mətbuatı da yazıb, Gürcüstan da yazıb, biz də yazmışıq. Yəni bu hadisənin özünü Zeynal müəllim onu demək istəyir. Onu kiməsə, o barədə yazmağa kiməsə yəni qadağa qoymaq olmaz. Bəli, tam razıyam, amma biz başqa məsələdir. Amma başqa məsələdir ki, mən onu bir cür bədii bir əsər formasına salmışam. Siz onu başqa cür təsvir eləyibsiniz, Zeynal müəllim bir başqa cür, bir digəri başqa cür. Bu tamam başqa şeylərdir. Amma mənim tutalım ifadə vasitələrimdən istifadə edərək, amma mənə istinad etmədən vermək, bu təbii ki, müəllif hüququnun... Sizin faktlardan mən istifadə etmək azadlığım var. Bax, sizin amma ona siz, misal üçün, Elçin müəllimin adını çəkməlisiniz. Yayılmalıdır, faktlardan. Fakt yayılmalıdır, amma istinad olmalıdır ki... İstinad olmalıdır ki, bunu Elçin müəllim misal üçün yazıb. Söhbət ona gedir. Bu artıq şərəf məsələ, təbii bu ləyaqət məsələ. Ya, bu normaya çevrilməlidir, söhbət ona gedir. Təşəkkür edirəm. Mən eşidirdim ki, kommentarilər var, hansısa müsahibədən sonra insanlar öz fikirlərini söylüyor. Amma ilk dəfə bu yaxınlarda özümlə bağlı olan, necə deyərlər, müsahibənin kommentarlərini oxudum və çox peşman oldum. Sadəcə kritikanın yazma qaydaları var, haradasa kritikanın demə, söyləmə qaydaları var da, hansısa nəyisə aşmaq olmaz, heç olmasa bunu oxuyan insan da özünə bir, belə deyim də, bir dərs götürməli, bir ibrət götürməlidir bu yazıdan. Son vaxtlar daha, belə deyim, onun üzərində belə durmuşuq, seçim, hara müsahibə vermək, kimə müsahibə vermək, hara nə söyləmək, kimə heç nə söyləməmək. Təbii ki, bunlar hamısı qorunub bizdə saxlanılır, amma müsahibə verdim, vermədim, onsuz da görürsünüz, yazırlar. Hətta belə peşmançılıq olur ki, gələn mən heç müsahibə vermədim. Təbii ki, bunların işi məhz informasiya, məlumat yaymaqdır. Amma ki, bu məlumatı yayanda hamı yox, birdən bəziləri düşünsünlər ki, bilə-bilə yanlış xəbər yayanda bu nə qədər insanları necə təsir edə bilər. Burada Vüqar İmanov əyləşib və
Vüqar Trend İnformasiya Agentliyinin əməkdaşıdır. Düşünürəm ki, o belə hadisələrin hərdən üzləşir. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir. İlk növbədə mən salamlayıram hamısını və bu bayram münasibətini həmkarlarımızı təbrik edirəm və öz dərin minnətdarımı bildirirəm. Emin müəllimə ki, çox aktual bir mövzuya toxundunuz. Təşəkkür edirəm. Necə deyək, yaralı yerimizdir. Həqiqətən də bu indiki zamanada böyük bir problemi çevrilib. Məsələn, bizim Trend İnformasiya Agentliyi mənbə sayılır, informasiya mənbəyi sayılır. Siz bir yerdən deyirsiniz ki, harada mənbə əldə edirsiniz. Bir çoxları bizə istinadən götürür və bizdən qaynaqlanır. Və biz təbii ki, müxtəlif qurumlarla, tədbirlərdə, müxtəlif mütəxəssislərlə əlaqə saxlayaraq bu informasiyanı əldə edirik. Və çox təəssüflər olsun ki, bugünkü gündə bir çox Azərbaycanda saytlar, verilişlər, televerilişlər bizdən informasiyanı götürürlər və istinad eləmirlər. Və yaxud istinad eləyirlərsə, bunu hələ belə yazılı, harasa balaca bir yazılı belə bir trend və salam. Halbuki qanunda qalanda bunu mütləq belə bir anlam var, gipersılqa olmalıdır. Digər ikinci məqama toxunuram, nəinki informasiya və daha da ondan belə bir bərbad vəziyyətli şəkillər. Bizdə məsəl üçün gözəl bir şəkillər və eksklüziv şəkillər və müxtəlif tədbirlərdən, konsertlərə və s. və ilaxır. Və bir çox saytlar bu şəkillər götürürlər, nəinki bizim loqomuzu kesirlər, hətta öz loqolarının üstünə vururlar. Bu nəyinə bağlıdır? Hansısa komplekslərlə bağlıdır? Bəli, bu dərhal bir qanun pozuntularıdır və biz təbii ki, bunlarla necə mübarizə aparırıq? Zəng edirik, bir dəfə zəng edirik, 2 dəfə, məsəl üçün məktub yazırıq, rəsmi məktub yazırıq, xəbərdarlıq veririk və son vaxtlar bunların müəyyən qədər qarşısını almışıq. Amma elə bir agentlik yox, elə bir saytlar var ki, çox təəssüflər olsun ki, məsəl üçün onların heç açırsan, heç ünvanları da yoxdur. Bilmir, hara yazasan, kimə müraciət edəsən, necə eləyəsən. Bu bir. İkinci bir problem, məsəl üçün belə bir informasiya olur ki, tutaq ki, qazetlərdə, məsəl üçün, hansısa biz bilirik ki, biz onu götürmüşük, eksklüziv götürmüşük və biz onun diktafon yazısı da var. Və biliyorsun ki, hansı müxbir adıyla o gedir. Bəli. Yəqin bu müxbirlər, yəqin o qanarlara görə onu öz adına verirlər. Bu düzgün deyil. Digər bir mövzu, məsəl üçün, informasiya gedir rus dilində. Və bəzi agentliklər var ki, bunu götürürlər, Azərbaycanı tərcümə edirlər, düzgün eləmirlər və bizə də istinad edirlər. Görürsün necə problem olur. Sonra bizə zəng edir, siz bunu nöştüm yazmışsınız. Axı biz belə yazmamışıq. Yəni mənbədə rus dilində belə gedib, öz istədiyi kimi tərcümə edirlər Azərbaycanda və öz istədiyi kimi bunu çatdırırlar oxuculara. Bəli. Mən üzr istəyirəm. Natiq müəllim, bu məsələlərlə bağlı mübarizə necə aparılmalıdır? Mən istəyirəm bir balaca bayaqki məsələyə qayıdam və məsələnin bir tərəfinə tam aydınlıq gətirəm. Deyək ki, günün yenilikləri barədə, faktlar barədə, hadisələr barədə biz hər hansı bir xəbər veririk. Bu xəbər adi bir xəbərdir və təbii ki, burada yaradıcılıq elementləri olmadığına görə o müəlliflik hüququnun obyekti ola bilmir və o sərbəst şəkildə istifadə olunur. Ancaq sərbəst şəkildə istifadə olunması o demək deyil ki, onu istənilən informasiya agentliyi götürüb, deyək ki, ona istinad etmədən, yaxud da ki, onun deyək ki, o agentliyini göstərmədən onu istifadə eləyə bilər. Bu belə deyil. Tutaq ki, jurnalist oraya özünün müəyyən fikirlərini əlavə eləyir, müəyyən təhlillərini əlavə eləyir, müəyyən əlavə məlumatlar oraya daxil eləyir, müəyyən özünün şəxsi subyektiv fikirlərini əlavə eləyir. Bu artıq xəbər dairəsindən, xəbər məkanından çıxır, olur müəlliflik hüququnun obyekti. Bu artıq informasiya kimi yox, müəlliflik hüququnun obyekti kimi. Bəs konkret informasiya ilə bağlı, şəkillərlə bağlı, videolarla bağlı və göstərilən misallarla bağlı nə məsləhət görürsünüz? Birincisi şəkillər özləri müəlliflik hüququnun obyektidir. Və güman ki, həmin şəkilləri öz saytında yerləşdirirsə, orada əgər hər hansı bir xüsusi qeyd yoxdursa, bundan mütləq icazə alınmalıdır. Xüsusi qeyd bizdə bütün şəkillər, öz şəkillərimizdə hamısına loqo var, fototrend. Bu loqoları kesirlər. Biz də zəng edib deyəndə, xəbərdarlıq eləyəndə bunu nöşbər eləmişsiniz. Deyir, gülməli bir səbəb gətirin, texniki qüsur. Bunda texniki qüsur. 10 dənə şəkil qoyulub, hamısı loqosu kesilib. Öz loqosunu vurub öz şəklin ortası. Hansı texniki qüsurdan gedə bilər? Elçin müəllim, buyurun, siz nəsə demək istəyirsiniz? Natiq müəllim, mənim bir sualım var, həm sizə də, həm də siz bu agentliyin nümayəndəsi kimi izah eləyəsiniz. Agentliyin özündə, məsələn, adətən yazılır, APAD-dır, nə bilim, Turandır, falandır, loqoları gedir şəklin üstündə. O şəkli çəkən fotoqraf var. Bəs onun hüquqları necə olur? Hansı mərhələdə o öz müəlliflik hüququnu itirir? Yəni, bu APA-nın şəklidir, yoxsa hansısa Həsənin, Hüseynin, yoxsa Natalyanın?
çəkdiyi şəkildir. Burada vəziyyət belədir ki, hər bir informasiya agentliyi informasiyaları əldə etmək, onu işləmək və son nəticə kimi onu yaymaq üçün müəyyən jurnalistlərin qüvvəsindən istifadə edir. Və təbii ki, bu jurnalistlər həmin informasiya agentliyi ilə hər hansı əmək münasibətlərində olurlar. Əgər bu əmək münasibətlərində, bunun əmək funksiyalarında yazılıbsa ki, onun çəkdiyi, burada işlədiyi müddətdə, onun çəkdiyi bütün şəkillər, deyək ki, onun işlədiyi informasiya agentliyinə məxsusdur, o müəllif kimi qalır. Yəni, onun ad hüquqları, şəxsi hüquqları saxlanmaqla. Amma onun istifadə hüquqları, yəni eksklüziv hüquqlar, istifadə hüquqlar, o artıq informasiya agentliyinə məxsus olur. O nə cür istifadə etsə, o artıq öz, deyək ki, məqsədlərinə uyğun ondan istifadə edə bilər. Amma onu tərif etməməklə, onu dəyişdirməməklə, oraya nəsə əlavə etməməklə, bütün bu məqamlar nəzərə alınmaqla informasiya agentliyi həmin şəkildən öz məqsədlərinə uyğun şəkildə istifadə edir. Gündür hamısı intihası mən inanmıram ki, ümumiyyətlə bizdə o cür müqavilə forması yoxdur. Yəni, ola bilsin ki, haradasa var hüquqda, amma bizim praktikada, təcrübədə elədiyimizdə yoxdur. Vüqar bəy, siz də fikrinizi bildirin, buyurun. Sadəcə bu bizim doğrudan da bu cəmiyyətin bir problemidir və əslində yəni qanunvericilik bunu tələb eləyir ki, mütləq jurnalist hər hansı bir informasiya agentliyində, ümumiyyətlə kütləvi informasiya vasitəsində işləyirsə, onların münasibətləri mütləq müəyyən müqavilələrlə tənzimlənməlidir. O standartlar var. Və Elçin mənimlə mən razıyam. Qanunvericiliyə uyğun olaraq bir çox məsələlərdə hər şey ideal görünə bilər, amma gündəlik həyatımızda, yəni praktikada hər şey necədir, söhbət ondan gedir. Və yəni ki, mexanizmlə bağlı siz də, sizin, yəni belə deyək, təşkilat nəyisə təklif etməlidir və həyata keçirməlidir. Biz adətən yazırıq, foto filan kəsin adını yazırıq. Yəni adını yazırsınız. Mən adını yazırım. Amma normal bir haldır ki, istənilən xarici saytlarda, yəni portallarda orada hansı agentliyin adı yazıla bilər. Yalnız agentliyi. Çünki o fotonu çəkən insan da axı əmək haqqı alır, ya qonorar alır. Orada bir məqam var. Yəni, məqam odur ki, əgər mənim məhsulumu kimsə alırsa, o bayaq Natiq müəllimin söylədiyi məqamdır. Demək, artıq məhsul bir müəllif kimi mənə aiddir, amma ondan istifadə etmə haqları alıcıdadır. Söhbət ondan gedir. Təşəkkürlər. Bu məsələ ilə bağlı bizdə mən düşünürəm ki, ümumiyyətlə problemlər var. Siz necə düşünürsünüz? Biz hansısa kanalda çox məşhur bir, nə bilim, aparıcının təqdimatına hansısa veriliş gedir və yaxud da veriliş özü çox populyardır, sevilir və başqa kanalda həmin veriliş haqqında danışanda biz, yəni ölkə o qədər də böyük deyil. Bəli, güya biz reklam edirik. Kanalların birində biz niyə çəkinirik başqa kanalın adını çəkmək? Misal üçün, mən aynəsində biz adını çəkirik həm bizim televiziyada, həm radioda, həm Lider kanalının, Xəzərin, Space-in, fərq etməz, dövlət kanalı və s. Ümumiyyətlə, niyə müəyyən komplekslər var? Bəzi, bilməm, jurnalistlərdə və yaxud da telekanallarda bütövlükdə. Niyə ad çəkilmir? Nəyin reklam olub, nəyin olmaması ilə bağlı bir maarifləndirmə iş aparmaq lazımdır ki, burada artıq o xüsusi fikri olanlar, xisləti biraz başqa cür olanlar sıradan çıxsın. Biz sadəcə maarifləndirmə iş aparmaq. Məsələn, büdcədə maliyyələşən kanallarda bu kanalların hər birinin adını, kanalları pisləmək və yaxud tərifləmək mənasında yox. Konkret o verilişlə bağlı, ictimai nömrə... Və yaxud hansı informasiya ilə bağlı yenə də olar? Təbii ki, olar. Bəs niyə çəkmirik sizcə? Siz necə düşünürsünüz? Yox, çəkilməlidir. Əgər onlar çəkmirlərsə, çox yanlış bir yoldadırlar və dövlətdən maliyyələşdikləri halda özlərini kommersiya kanallarına bərabər tuturlar. Wikipediyada hələ bir müddət əvvəl Qarabağ sözü yazılanda orada tutaq ki, İngilis dilində dərhal başqa bir ad çıxırdı. Artsaq və bununla bağlı müraciətlər də oldu. Bununla bağlı bu problemə diqqət cəlb olundu. Daha sonra artıq Google Translate proqramında bura aid etmək olar. Daha sonra müəyyən dəyişikliklər oldu və indi nisbətən yeni Azərbaycana xeyrinə olan məlumatlar var. Ümumiyyətlə, internetdə biz nə dərəcədə fəallıq, niyə sizə müraciət edirəm? Çünki, misal üçün, əsas saytlarla bağlı siz müəyyən işlər görürsünüz. Siz burada müəllif hüquqlarından danışdınız. İstədiyim ki, Wikipediyanın əsas prinsiplərindən biri də müəllif hüquqlarının gözlənməsidir. Yəni, burada istənilən məlumat
əgər bu konkret faktorsa, mütləq müəllif hüququ gözlənir və istinad etməlidir. Hətta şəkillərdən danışdınız burada. Wikipediyanın özünün böyük bir mənbəyi var, yəni bazası var, Commons adlanır, belə bir saytdır. Orada bu dəqiqə 2 milyondan artıq video və şəkillər saxlanır və hər bir şəkildə də videoda diqqətlə oranın administratorları nəzarət edir ki, müəllif hüquqları qorunsun. Digər tərəfdən Wikipediya ilə bağlı başqa bir problem də var. Birincisi, müəyyən şəxsiyyətlərlə bağlı və tarixi hadisələrlə bağlı informasiya ümumiyyətlə görürsən ki, bəzən dəqiq getmir. Biz elə qonaqlarımızla bağlı hansısa məlumatı toplayanda, bu haqda onlar haqqında informasiya toplayan zaman, misal üçün Ramiz Əzizbəyli artıq 3 ilə yaxındır ki, o xalq artistidir, amma orada hələ də əməkdar artist kimi qeyd olunub. Digər bir məsələ, Elizabeth Taylor amma dünyasını dəyişən kimi 2-3 dəqiqədən sonra dərhal məlumat dəyişildi. Tofiq Zülfüqarovla keçmiş Xarici İşlər Naziri ilə biz veriliş hazırlayanda orada ad günü və digər məlumatlar ümumiyyətlə dəqiq qeyd olunmamışdı. Wikipedia amma istər-istəməz Google-da axtarış sistemlərində poisk düyməsinə basanda, yəni axtarış verəndə istər-istəməz ilk növbədə Wikipedia ilə bağlı, ensiklopediya ilə bağlı, bu ensiklopediya ilə bağlı məlumatlar çıxır. İndi biz nə dərəcədə uduruq informasiya ilə bağlı, informasiya müharibəsində Azərbaycan olaraq? Wikipedia özü demək, könüllü istifadəçilər tərəfindən yaradılan bir layihədir. Yəni açıq layihədir. Hər kəs istədiyi məlumatı oraya ata bilər. Sadəcə olaraq administratorlar onu yoxlayırlar. Amma ki, təsəvvür edin ki, müəyyən ideologiyanı, müəyyən bir fikri təbliğ edən qrup yaranır və onlar müəyyən ideyanı da Wikipediada başlayırlar təbliğ eləmək. Əlbəttə, bunun qarşısını almaq çox çətindir. Çünki həmən qrupun qarşısını da almaq üçün digər bir qrup, əks qrup yaranmalıdır. Ta ki, hər hansı konkret fakt var. Lap elə Qarabağ haqqında götürək. Burada ermənilər hər hansı bir faktı qoyanda istinadlar verir. Özü çox etibarlı mənbələrdən istinadlar verirlər. Və biz bunun qarşısını almaq üçün əks deməli tərəfdən etibarlı mənbələri istinad etməliyik. Çox vaxt da təəssüf olsun ki, yetərincə bizim istinadlarımız yetərincə olmur və yaxud da həmən idarəçini qane etmir. Məsələn, ta ki, Rus Wikipediyasında, Rus dilində Wikipediya, İngilis dilində Wikipediyada olan administrator deyir, mən ikinizin də məlumatını oxudum, amma hansınızda daha etibarlı mənbə hiss eləsəm, o məlumatı saxlayacağım. Və biz çalışırıq, axır bu məlumatları toplayaq. Etibarlı mənbələri ona təqdim edək. Sevindirici haldır ki, bizdə məlumatlar, yəni biz artıq öz sözümüzü deyə bilirik, yəni Azərbaycan, Qarabağ həqiqətlərini çatdıra bilirik. Bu da yenə kütləvi informasiya vasitələrində, müxtəlif elmi jurnallarda, kitablarda çap olunan informasiya əsasında onlara istinad etməklə biz sübut edirik və eləməyə çalışırıq ki, bizim məlumatımız həqiqidir. Bu ümumiyyətlə ictimaiyyətin işidir. Yəni biz hər birimiz o məlumatlarla bağlı informasiyanı ötürməliyik və s. Və mən misal üçün bugünə qədər sözün açıq tam başa düşməmişəm. Biz niyə həmişə müdafiə mövqeyində dururuq? Yəni biz gözləyirik ki, misal üçün bizim qonşularımız hansısa musiqimizlə bağlı məlumat yazsınlar, hansı hadisə ilə bağlı məlumat yazsınlar. Sonra biz ona cavab olaraq internetdə hansısa digər bir məlumatı yayırıq. Bəlkə bir strategiya düşünmək lazımdır. Gənclərimiz üçün, hamımız üçün internet istifadəçiləri üçün. Dəstəyə lazımdır. Və siz konkret olaraq nə edirsiniz indi bu istiqamətdə? Məsələn, biz necədir? Burada könüllərdir. Biz sadəcə olaraq, məsələn, mən özüm administrator kimi könülləri cəlb eləməyə çalışıram. Hətta bizdə, məsələn, İnformasiya Texnologiya İnstitutunun özündə bu informatikadan tədrisdə Wikipediya haqqında məlumat verilir. Wikipediya necə işləmək olar? Wikipediya ümumiyyətlə nədir? Hansı texnologiyanı? Siz gənclərlə də işləyirsiniz. Onlar fəaldılar bu istiqamətdə. Çalışırlar. Biz indi son dövrlərdə fəal olublar. Təşəkkürlər. Elçin müəllim, siz də nəsə demək istəyirsiniz? Buyurun. Mən bilirsiniz, demək istədiyim nədir? Mən biraz buna başqa cür yanaşıram. Bizim özümüzü, belə deyək, pis çıxmaqla, zorlamaqla deyil. Yəni, bizim millətin görünür xislətində, yaxşı mənada xislətində və fəlsəfəsində belə bir şey var ki, biz tutalım, Pelenin devrindəki Braziliya yığma komandasının bir fəlsəfəsi var idi. Bizə nə qədər top vuracaqlarsa, biz ondan artıq vuracağıq. Yəni, bilirsiniz, mən belə düşünürəm ki, biz heç kimdən heç nə oğurlamaqdır, ehtiyacı yoxdur bizdə. Bizim bir mahnımızı, 2 mahnımızı oğurluyorlar, biz 4-ünü yazırıq, yenisini yaradırıq. Yəni, mənə elə gəlir ki, hər halda Azərbaycan millətinin fəlsəfəsi daha doğru fəlsəfədir. Biz kiminsə acığına nə isə etməməliyik. Biz sadəcə olaraq onlara əhəmiyyət verməməliyik. Düzdür, mən deyirəm, verməməliyik, amma adamı yandırır, gərək nə isə iş görəsən. Amma hər halda mən belə düşünürəm ki, biz yaradıcılıq potensialımız və kütləmizlə o uğurluqları qat-qat üstələməliyik ki, onlar heç görünməsin. Maraqlı mövqedir. Təşəkkür edirəm.
Azərbaycanlı erməni qarşı durması şəklində bütün dünyaya qiymət verəndə çox provinsial oluruq da, düzdürmü? Və ki, mən yəni buna fikir verməm. Doğrudan da bizim bax, Azərbaycanlıların o var ya, xoşgörüşlü, tolerant yanaşma çox qiymətli şeydir. Amma bu eyni zamanda o demək deyil ki, sən normal akademik təhsil verəsən, normal inkişaf edəsən. Zarafatla mən bir əlavə edə bilərəm, sırf o, əgər bizim musiqilər ermənilərə belə çox, onlar belə çox uğurluyublarsa, o ermənilər çoxdan Azərbaycanlıya çevrilməli idi. Çünki, baxın, yaşantılar, qavrayışlar, musiqidəki hisslər, filanlar, biz nədən başqası ilə fərqlənirik? Nəylə doğmalaşırıq o hisslərlə? Yəni, bizim musiqi beləmi musiqidir, başqasını oğruya çevirir? Bizim musiqi beləmi musiqidir, başqasını qatilə çevirir? Yəni, bu baxımdan biz bu cür ifadələr falanlar işlədəndə biraz 21-ci əsrin məntiqinə uyğun... Yəni, yanaşma dəyişməlidir. Bəli, yanaşma dəyişməlidir. Necə olmalıdır yanaşma? Və yanaşma üçün bayaq dediyi, biz sadəcə öz yolumuzla getmək, Marksın sözü vardı, sən öz yolunla get, qoy axanca nə söyləyirlərsə söyləsinlər. Amma indi yol mənim yolum deyil, yol bütövlükdə bəşəri bir yol var. Bu inkişafında çoxlu nələr var? Tolerant olmalısan, olmalısan. Demokratik cəmiyyət olmalısan, olmalısan. Açıq cəmiyyət qurmalısan, qurmalısan. Texnoloji inkişaf getməlidir. Belə deyək, ermənilərlə bizim fərqimiz nədədir? Yəni, informasiya baxımından niyə biz həmişə onlara çatmağa çalışırıq? Söhbət ondan gedir ki, bizim millət yaxşı mənada xanənişindir. Yəni, öz torpağına çox bağlı millətik. Məsələn, Amerikanın özünü götürək, Birləşmiş Ştatları nəzərdə tuturam. Los Ancelesin Glendale deyə bir məhəlləsi var. Yəni, təsəvvür eləyin yasamalıdır, amma xeyli böyükdür. 8 erməni telekanalı var orada. Bələdiyyənin müavini ermənidir, polis müdürü ermənidir və hər 3, bəlkə də 4 adamdan biri ermənidir. Yəni, bunların Los Ancelesdə tanınmaması, yaxud Amerikada tanınmaması mümkün deyil. Üstə gəl, bunlar Amerika vətəndaşıdır və səs verənlərdir, seçicilərdir. Yəni, problem bundadır. Biz orada təzə-təzə bizimkilər gedir, çıxır ora və hələ də seçici deyilik. Nə bilim, green card alanlar papaqlarını göyə atır. Dediyim odur ki, Azərbaycanı sadəcə olaraq elə etməliyik ki, bəlkə fəlsəfədən irəli gələrək bizi tanısınlar. Və tanımaq da, yəni, müxtəlif sahələrdə çalışmaq lazımdır. Çox sağ olun, təşəkkür ederim. Mən bir dəqiqə istəyirəm, bir dənə də əlavəm. Buyurun. Yəni, bu təbliğatdan söhbət düşdü, dəqiq, yaxşı söhbətdir. Və siz bir qeyd edədiniz ki, məsəl üçün, Yandex-da və yaxud Google-da hansısa bir poisk verəndə, hansısa bir şəxsiyyət haqqında, ilk növbədə Wikipedia haqqında informasiya çıxır. Və məsəl üçün, bugün Azərbaycanda belə bir maraqlı bir situasiya yaranıb ki, məsəl üçün, bizdə bir çox material dərc olunur Azərbaycan dilində. Kitablar, broşurlar, jurnallar və s. və ilaxır. Və Wikipediyada, məsəl üçün, hansısa bir şəxsiyyət haqqında informasiya gedir Azərbaycan dilində. Amma bizə bu lazımdır təbliğat üçün. Məhz rus dilində, bir də ingilis dilində. Xaricdən, məsəl üçün, gələn il inşallah Eurovision olacaq Bakıda, düzdür? Xaricdə yaşayan insan onu durub Azərbaycanda axtarmayacaq, o Azərbaycanda ola bilmirlər. Və bu təbliğatı məhz, məsəl üçün, Wikipedia ilə bağlı. Şəxsiyyətlər haqqında yoxdur informasiya, çox azdır. Artistlər haqqında, alimlərimiz haqqında, incəsənət xadimlər yoxdur informasiya. Axtarırsan, tapmırsan. Və bu informasiyanı məhz rus dilində və ingilis dilində gücləndirmək lazımdır. Çox sağ olun, bir dəqiqə üçün mən buyurun. Məsələnin bir aspektidir. Mən təbliğat sözündən qaçardım. Təbliğat sözünü xoşlamıram. Sadəcə olaraq hadisə yaratmaq lazımdır. Təbliğat etmək, olmayan şeyi təbliğ eləmək mümkün deyil. Məsələn, Eurovisionu udduq və hadisə yaratdıq. Daha bir hadisə yaratmaq lazımdır, daha birini hadisə. Yəni, təbliğat xatirinə deyil, hadisəni biz yaratmalıyıq. Nəsə bir iş görməliyik ki, dünya həmin o işin, hadisənin müqabilində bizi tanısın. Mən sizlə tam razıyam, çünki təbliğat sözü ümumiyyətlə progresiv dünyada artıq sanki unudulur. Amma Vüqar bəylə 100% razıyam ki, biz Azərbaycan dilində, öz içimizdə deyirik, eşidirik, özümüz deyib eşidirik. Bu mənada dünyaya çıxmaq üçün mütləq ən azından ingilis dili lazımdır. Və mən çox sağ ol deyirəm. Artıq xeyli müddətdir ki, ATV International telekanalı fəaliyyət göstərir və ATV International telekanalı müxtəlif dillərdə rus, ingilis, fars və erməni dilində məlumatları ötürür. İndi mən bizim burada həmkarımızı təqdim edəcəm. Deməli, Söhbət Məmmədov ATV International kanalının erməni dilində yayımlanan verilişlərinin redaktorudur və dünən biz sizi şirkət daxilində axtaranda daxili nömrəyə zəng etdilər və bir xanım söylədi mənə ki, salam, Emindir dedim, bəli, Emindir dedi.
biz sizi erməni redaksiyasından narahat edirik. Mən unutmuşdum ki, biz sizlə bir binada otururuq. ATV International 1 saniyəlik, 2 saniyəlik və harca belə mənim üçün qəribə səsləndi. Kadrlarla bağlı əziyyət çəkmirsiniz? Təəssüflər olsun ki, belə bir kadr problemi vardı bizdə. Çünki artıq 20 il keçibdir ki, Ermənistanı Azərbaycanlılar məcburi tərk ediblər və hal-hazırda erməni dilinin yaxşı bilən mütəxəssislərin sayı çox azalıbdır. Aydın məsələdir nəyə görə. Gənc nəsil isə bu dili bilmir. Bu dili yaşatmaq lazımdır bizlərdə. Çünki bu münaqişə, Ermənistan-Azərbaycan münaqişəsi nə bugün, nə sabah, nə də 10 illər sonra bitməyəcək. Bu həmişə bizlə yaşayacaq bu problem və biz onların dilini mütəşəkkil şəkildə öyrənməliyik. Siz onların dilini harda öyrənmişsiniz? Elə Azərbaycanda? Biz özümüz deməli Yerevanda yaşamışıq və təbii ki, o dili də yaxşı bilirik. Amma bizim yaşımız getdikcə çoxalır. Gənc nəsil isə yoxdur. Danışan çoxdur Azərbaycanda, erməni dilində. Amma iş gəlib, yazıb pozaya çatanda, tərcümə eləyəndə orada artıq bu problemlər yaranır. Təəssüflər olsun ki, biz bu münaqişə haqqında danışanda biraz emosiyaya qapılırıq və hərdən bir yoxlanılmamış faktları efirə və yaxud qəzetdə və yaxud saytlarda yerləşdirilik gedir. Ermənilər bütün bizim verilişlərimizi, bizim mətbu yazılarımızı çox izləyirlər və dərindən izləyirlər və məqam gəlib çatanda çox ustalıqla istifadə edirlər, bizim səhvimizi göstərirlər və onu bütün dünyaya yayırlar. Söhbət Məmmədov həm də Rusiyanın Nezavisimaya Gazeta qəzetinin Azərbaycandakı müxbiridir. Təşəkkür edirəm. Bugün vaxt tapıb bizimlə bərabər burada oldunuz. Gəlin elə bu ATV International-la bağlı biz qısa çarx hazırlamışıq. Tam təəssürat yaransın deyə müxtəlif dillər haqqında danışdıq. İmkan varsa baxaq və eşidək. Hörmətli həmkarlar. Ադրբեջանի պաշտպանության նախարարության մամուլի ծառայության հաղորդագրության համաձայն հայկական զինված կազմավորումները Թավգարագոյնի գյուղի մոտ տեղակայված դիրքերից ավտոմատներից եւ գնդացիրներից կրակի են ենթարկել Գեդրաբեկի շրջանի անանուն բարձունքներում տեղակայված ադրբեջանական դիրքերը։ Պատասխան կրակով հակառակորդը լրացվել է։ По сообщению Министерства обороны Азербайджана, подразделения вооруженных сил Армении с позиции близ села Табгара-Гоинлу подвергли автоматному и пулеметному обстрелу позиции вооруженных сил Азербайджана на безымянных высотах Гедабекского района. Ответным огнем обстрел был подавлен. Алина Смеханова, АТВ Интернешнл. نیروهای نظامی ارمنستان مجددا رژیم آتشبس در منطقه مورد مناقشه قره‌باغ نقض کرده و مواضع واحدهای ارتش آذربایجان را از چند مسیر به رگبار آتش بستند. با آتش جوابی از این اقدام خصمانه نیروهای نظامی ارمنستان جلوگیری شد. Armenian armed forces fired on positions of Azerbaijani army both from Armenian occupied Azeri territories around the Upper Karabakh region. Azerbaijan Defense Minister's press service says that the units of the Armenian armed forces fired at positions of the Azerbaijani army situated on the Nameless Heights in Azerbaijan's Gedabay region from the Nameless Heights in Krasnoselsk region of Armenia on October 10th. Çox maraqlı ki, böyük bir tədbirdə ATV International öz işinə təzə başlayanda mənə bir nəfər yaxınlaşdı, cavan uşaq idi. Olardı 18-19 yaşıdır. Mənə gördü, yaxınlaşdı, dedi ki, Emin müəllim və sağa-sola baxdı. Sizdə təzə kanal var, deyirəm, hə var. ATV International, deyirəm, bəli, var. Orada erməni dilində danışır. Yəni, o məlumatı elə təqdim etdi ki, bu televiziyada gedir, mən eşitmişəm, sizə deyirəm, orada erməni dilində danışırlar. Bu, o gənc nəsil üçün bir yenilik idi, amma düşünürəm ki, kökündə məsələ... Sizin üçün də yenilik idi. Mənim üçün nisbətən. Amma mənim yadımda da o zaman dediyim kimi bizim Azərbaycan televiziyamızda erməni dilində verilişlər gedirdi. Biz onda çox balacaydıq. Ona görə mən yadımda saxlamışam. Təşəkkür edirəm və çox qısa gəlin yenidən informasiya müharibəsi ilə bağlı danışaq. Çünki informasiya müharibəsi misal üçün böyük nəhəng bir imperiyanın çökməsinə gətirib çıxartdı.
Sovet İttifaqını nəzərdə tuturam. Baxmayaraq ki, son illər Sovet İttifaqı dağılmamışdan əvvəl deyirdilər ki, artıq soyuq müharibə başa çatıb, amma hər kəs bilir ki, bu belə deyildi. Digər səbəblər də var idi. Təbii ki, iqtisadi məsələlər, siyasi böhran və s. Amma sonda müəyyən informasiya ki, başladı yayılmağa, xüsusən də perestroika dövründə nəticə necə oldu bəllidir. İndi biz informasiya müharibəsində uduruq, yoxsa uduzuruq, bu barədə biraz danışdıq. Digər tərəfdən yeni texnologiyaları nəzərə alsaq və yeni çox kütləvi saytları nəzərə alsaq, nisbətən yeni. Misal üçün, burada həm Google-dan danışmaq olar, Wikipediyadan ilk növbədə, YouTube-dan. Bununla necə mübarizə aparmaq olar? Siz yəqin ki, maraqlanmışsınız məsələ ilə bağlı. Bilirsiniz, informasiya müharibəsi digər müharibələrdən daha təhlükəlidir. Yəni, burada artıq insanların şuuru ələ keçirilir və bununla mübarizə etmək çox ciddi bir problemdir. Və konkret olaraq, misal üçün, YouTube-da hansısa çox negativ video yerləşdirilibsə, biz cəmiyyət olaraq nə etməliyik, gənclər nə etməlidir, müraciətlər necə olmalıdır ki, dəyişilsin? Çünki bilirsiniz, YouTube-da burada artıq gənclərin, yəni cəmiyyətin özünün deməli işidir. Yəni cəmiyyət özü aktiv olmalıdır. Gənclərimiz əsas növbədə aktiv olmalıdır. Burada hətta dil problemindən dedilər. Mən son zamanlar gənclərimiz ancaq Azərbaycan, çoxları ancaq Azərbaycan dilini bilirlər. Yəni biz orta nəsil, yaşlı nəsil biz yaşamışıq Sovet dövründə, orada rus dilini bilmək vacib idi. Biz həm Azərbaycan dilini bilirdik, həm rus dilini bilirdik. Müəyyən sonra da ingilis dilini və s. Amma indi çox gənclərimiz ancaq Azərbaycan dilini bilirlər. Yəni heç ingilis dilini, rus dilini də fərqli bilmirlər, yarımçıq bilirlər. Bu da bizim uduzmağımız elə informasiya müharibəsində. Çünki biz internetə çıxırıqsa, informasiyanı dünyaya yaymaq istəyiriksə, biz heç olmasa bir neçə dil bilməliyik və özə səlit dəqiq bilməliyik. Çünki bu həm dili yaymaqla eyni zamanda bu informasiyanı yayırıq, həm də bu informasiyanı sonra qorumaq lazımdır. Yəni, onun əksinə olaraq kimsə nəsə bir yazı yazırsa, onun cavabını vermək lazımdır. Bunun üçün dili səlis bilmək lazımdır. Təşəkkür edirəm. Çox sağ olun. Zeynal hanım, siz necə düşünürsünüz? Biz nə qədər yasaqlayıcı mexanizmlərdən yararlansaq, qadağan edici, yasaqlanıcı, o qədər daha böyük problemlə yox, söhbət qadağadan getmir. Anlayıram. Məsələn, o tipli şey. Baxın, bu porno filmlər Almaniyada icazə veriləndən sonra baxıldı ki, bununla əlaqədar o cinsi cinayətlərin sayında kəskin azalma. Düşmən axtarışı ilə bağlı nə qədər düşmən olursa olsun, o düşüncələrimizə biraz onu zəiflədəyin. Hər şeydə müharibə, qarşı durma, belə xoflar axtarmayalım. İkinci, doğrudan da birmənalı şəkildə Azərbaycana qarşı yönəlmiş, bu aşağılayıcı plan, bu cür şeylər varsa, bunun vaxtında bilmək, təbii ki, izləmə olmalıdır, bəlli bir monitoring qrupu olmalıdır və İradə xanım deyən kimi, vaxtında cavab vermədi. Bizim çoxlu neft pullarımız var. Onların bir qismini Wikipedia, sosial şəbəkələr və bu tipli şeyləri mütləq ayırmalıyıq. Mən belə deyirəm, Ermənistan ayrı Wikipedia üçün var redaksiya olmalıdır. Ən zəngin redaksiya olmalıdır. Yəni, bunu eləməliyik. Burada heç vaxt elə məlumata getmir ki, biz pul ayırmışıq. Amma ki, hiss olunur ki, orada xüsusi qrup var. Bunlar xüsusi maliyyələndirlər. Çünki müəyyən bir saatın istənilən vaxtında, yəni gün istənilən saatında giririk ora, görür ki, həmən adamlar orada otururlar. Demək, bunların işləri, gücləri yoxdur. Bəlkə biz hələ internetin gücünü sona qədər dərk etməmişik. Bəlkə bu bundan bağlıdır. Siz necə düşünürsünüz Elçin müəllim? O, mürəkkəb məsələdir və buna bir mənalı şəkildə cavab verə bilmərəm. Bir şeyi dəqiq deyə bilərəm ki, yasaqla problemi həll eləməyəcək. Yasaq heç nə olmayacaq. Ola bilsin ki, nəsə hansısa bir xüsusi çevik qruplar olmalıdır. Dərrakəli, belə deyək, beyni olan qruplar olmalıdır ki, bunlar da ancaq biz onunla məşğul ola biləcəyik ki, cavab verək. Və yaxud da söylədiyim ki, cavab verməyin düzgündür, ömrümüzü cavab verməyə həsr eləyə bilmərik. Sadəcə olaraq özümüzü adam kimi aparmalıyıq ki, o cür hala düşməyək ki, onu da çıxartsınlar, YouTube-a qoysunlar. Bilmirəm, nə dərəcədə gerçəkdir bu. Uğursuzluğumuzdan, işlərimizdən çox olanda təbii, onlar aşağı enəcək. Həm də bir məqam da var, informasiya müharibəsi dediniz, perestroika da yadıma düşdü. Məsələn, orada düzgün gərək kimlə, belə deyək, qarşıya durduğunu və onun nəyə qadir olduğunu biləsən. Nə mənada? İqtisadi cəhətdən SSR-nin iqtisadi modeli naqis idi və dağılmalıydı. Amma bunu sürətləndirmək üçün ancaq bir üsulu deyirəm, informasiya müharibəsi necə aparıldı? Amerika Birləşmiş Ştatları dedi ki, biz ulduz müharibələrinə hazırlaşırıq və xüsusi bir çətir hazırlayırıq, nə bilim, ulduz müharibəsi üçün.
üstündən bəlkə 20 ildən artıq vaxt keçib, belə ora 1 sent də xərcləməyib Amerikalılar. Amma SSR buna inandı və oradakı o kütbeyin hərbçilər, hərbi sənaye kompleksi SSR-nin olan qalan pulunu da ona sərf elədi və iqtisadi çöküşü və siyasi çöküşü sürətləndirdi. Yəni, müharibəni belə deyək, informasiya müharibəsinin aparılmasının ən gözəl nümunələrindən biri. Bu, böyük miqyasda olub. Yanlış informasiya buraxıldı və nəticə. Bəli, amma bizdə də SSR-də başladılar o Potemkin kəndləri deyilən bir şeydir. Bizdə hər şey yaxşıdır, hər şey ortalıqda da heç nə yox. Və bütün pullar da xərcləndi olmayan o Ulduz müharibəsi layihəsinə və nəticəsini də gördük. Yəni, bu baxımdan biz kimlə, belə deyək, qarşı-qarşıya durduğumuzu bilməliyik və elə eləməliyik ki, Zeynal müəllim demişkən, o müsbət işlərimiz mənfini, tərəzinin gözünü çəksin, qaldırsın yuxarı və yəni qadağa ilə biz heç nə eləyə bilmərik və oturaq gözləyək ki, onlar nə deyəcək, biz də deyək, yox, axmaq sən özün, sən almır, bu həyat deyil. Təşəkkür ederim, çox sağ olun. Və Natiq müəllim, siz də nəsə əlavə etmək istəyirsiniz? Buyurun. Azərbaycan haqqında, Azərbaycanın şəxsiyyətləri haqqında, görkəmli şəxsiyyətləri haqqında, tutaq ki, müəyyən xarici saytlarda hər hansı bir məlumat material qoyulursa, düzgün olmayan material qoyulursa, o zaman bizim saytlarımızın müəyyən qismi var ki, mən tez-tez bu halına rastlaşıram. Onlar öz oxucularına müraciət eləyirlər ki, bax, filan saytda belə bir düzgün olmayan material qoyulub, məlumat qoyulub, gəlin bunu götürmək üçün müəyyən məktublar yazaq və bu cür məktublar təşkil eləyirlər və bu çox kütləvi məktublar olur. Və müəyyən müddət keçəndən sonra görürsən ki, həmin o materiala baxırsan, görürsən, həmin materialı götürüblər. Biz yekunlaşdırırıq. Daha bir həmkarım var, biz ona söz vermədik. İndi mən ona müraciət etmək istəyirəm. Bəxtiyar Fətullayev, Son Xəbərin əməkdaşıdır. Xüsusən də həftə sonunda siz onun hansısa xarici xəbərlərlə bağlı buraxılışlarını və hazırladığı süjetləri görürsünüz. Və eşitdiklərinizlə bağlı əgər fikriniz varsa söyləyin, daha sonra mən bir sual da verəcəm sizə. Buyurun. Təşəkkür edirəm. Əlbəttə, biz xaricdə baş verən hadisələri dəqiq ictimaiyyətə təqdim etməyə çalışırıq və burada da yenə də saytlardan, mənbələrdən, etibarlı mənbələrdən əldə edib verməyə çalışırıq. Siz xəbər hazırlayanda hansı hadisə ilə bağlı ilk növbədə hansı mənbədən istifadə edirsiniz? Biz çalışırıq ki, münaqişə tərəflərinə aid olmasın həmin mənbələr. Məsələn, əgər Amerika-İran münaqişəsindən söhbət gedirsə, burada artıq üçüncü tərəfə, digər ölkələrin mənbələrini istinad etmək. Bəs həm Amerikanın və həm, misal üçün, İranın mənbələrindən istifadə etmək olmaz burada? İstifadə etmək olar. Yəni, məna baxımından deyil, fakt baxımından müəyyən mənada istifadə etmək olar. Əlbəttə ki. Yəni, bir neçə mənbələrdən istifadə etmək olar. Bu da yağda qeyd edirlər ki, təbliğat rolunu oynaya bilər. Bir neçə mənbədən əldə olunan məlumatlardan təbliğat aparmaq olmaz. Artıq orada müəyyən faktlar ortaya qoyulur və ehtimallar irəli sürülür. Və informasiyanı hazırlayanlar, informasiyanı qəbul edənlər, onlara sizin məsləhətiniz, yəni həm həmkarlarınıza, həm adi tamaşaçıya, dinləyiciyə, oxucuya? Mümkün qədər etibarlı mənbələrdən istifadə etsinlər. Video görüntülər təbii ki, dəqiq məlumatlardır. Orada göstərilən kadrlar dəqiq məlumatlardır. Dəfələrlə biz nümayiş etdirmişik, müxtəlif ölkələrdə baş verən hadisələrlə bağlı. İstər Suriyada yaxın zamanlar üçün mən nəzərdə tuturam, Yəməndə baş verən hadisələr. Yəni, göz qabağında olan hadisələrə artıq heç bir şübhə yoxdur. Qaldı ki, onun məlumat baxımına yenə də etibarlı mənbələrə istinad etmək lazımdır. Təşəkkür edirəm. Konkret olaraq bütün qonaqlarımıza da müraciət etmək istəyirəm. Yekun sual belədir. İnformasiyanı yayan və informasiyanı qəbul edən insanlara sizin məsləhətiniz və müraciətiniz. Buyurun. İlk növbədə informasiyanı yayanlara istəyirəm məsləhətlər deyəndə ki, mən dediyim, yenə təkrar edirəm, dili bilməlidir. Həmən o yardığı informasiyanı, yəni ki, o mövzunu yaxşı bilməlidir. Yəni ki, dedilər burada, yəni ki, səhv ola, səhvəm yalan yazılsa, artıq onun etibarı itər. Yəni informasiya yayan obyektin artıq ona inam azalar. Yəni ki, bu səhvdən mütləq uzaq qaçmaq lazımdır. İnformasiyanı qəbul edən tərəfdə mütləq, əlbəttə ki, tərəfsiz
tərəfin, yəni tərəfsiz obyektin informasiyasına üstünlük versin. Yəni, əgər iki tərəf arasında, burada dedilər, mübarizə varsa, bir tərəfi dinləmək ya da o birisi tərəfi dinləmək əslində mən düzgün saymıram. Ondansa tərəfsiz bir tərəfin fikirlərini bilmək daha yaxşı olar. Tərəfsiz tərəf yaxşı səslənir. Tərəfsiz tərəfin, bəli. Tərəfsiz tərəflər, yəni obyektlərə müraciət etsinlər. Zeynal müəllim, buyurun, sizin fikrinizi dəyişdirmək maraqlı olar. Yəqin ki, informasiya yayanlarla bağlı qısaca onu deyə bilərəm ki, bir anda unutmasın ki, o nə müəllimdir, dərs deməsin, nə müstəntiqdir, yəni mühakimə etməsin, ya hakimdir. Və s. Yəni, bir anda adi, öləri, amma konkret peşəsi insanları bilgiləndirmək olduğunu unutmasın. İnformasiyanı qəbul edənlərlə bağlı, yəqin ən çox onu demək istərdim ki, unutmasınlar ki, jurnalistlər adi insandır. O da səhv edə bilər, o səhv edə bilər, öz hisslərini, öz simpatiyalarına üstünlük verə bilər və bu ehtimalı heç vaxt unutmasınlar. Ona görə inansalar da, amma bir də yoxlasınlar, başqa qaynaqlara da üst tutsunlar. Teşekkür edirəm. Hatta buyurun. Əgər söhbət adi informasiyadan, yəni günün yeniliklərindən ya adi faktlar və hadisələr haqqında xəbərlərdən gedirsə, mən hesab edirəm ki, bütün bu cür informasiyalar nə cür xanım söylədi, yəni tərəfsiz tərəfin fikirləri olmalıdır. Heç kim o hadisəyə qiymət verməməlidir, öz mövqeyini bildirməməlidir. Qoy onu alan, onu qəbul eləyən, o informasiyaları qəbul eləyənlər onu özləri dəyərləndirsinlər və düzgün olanı, həqiqət olanı özləri qəbul etsinlər. Elçin müəllim, buyurun, sizin də fikrinizi eşitmək maraqlı olardı. Təşəkkür edirəm. Yəni, yeni bir şey söyləyə bilməyəcəm. Sadəcə olaraq jurnalistikanın peşə prinsipləri var, etik çərçivələr var, qaydalar var. O baxımdan biz hərəkət eləməliyik. Qərb modeli deyilən bir jurnalistika var ki, orada əsas prinsip ondan ibarətdir ki, jurnalistin subyektiv fikri özünü qabartmamalıdır, o özünü göstərməməlidir və amma jurnalistin fikirləri üçün onlarda editorial deyilən bir şey var. Yəni biz köşə deyirik. Köşəni də 18, 20, 25 yaşında gənclərə yazmağa icazə vermirlər. Çünki sən gərək ad olasan, samballı bir adın sanın olsun. Brend olasan. Brend olasan, brend olandan sonra sənin söylədiklərini subyektiv bir fikir kimi yox, daha çox obyektiv fikir kimi qəbul eləsinlər. Oxuculara gələndə, dinləyicilərə, tamaşaçılara gələndə isə daha savadlı, daha bilikli, daha gözü açıq olmağı xahiş eləyərdim. Bu mənada ki, bilirsiniz, həqiqətin harada olduğunu bilmək üçün, əgər sən bu həqiqəti bilmək istəyirsənsə, bir neçə, bir-birinə bəlkə də qütb, daban-dabana zidd olan fikirləri, mövqeyləri tutuşturmalı, bilməli və ondan sonra özün nəticə çıxartmalısan. Ancaq bu halda mənə elə gəlir ki, auditoriya həqiqətin harada və nə yerdə olduğunu başa düşə bilər. Çox sağ olun, təşəkkür ederim. Ümumiyyətlə, bugün biz informasiya haqqında danışdıq, çünki bugün oktyabrın 24-düdür və Birləşmiş Millətlər Təşkilatı, yəni çox nüfuzlu və əsas təşkilatlardan biri qərar qəbul etdi ki, məhz BMT-nin yaranma gününə informasiya ilə bağlı və inkişafa yönəlmiş beynəlxalq informasiya günü kimi tanıdığımız 24 oktyabr günü məhz BMT ilə bir gündə həmin bu məqam, bu hadisə qeyd olunsun. Deməli, həqiqətən də informasiya güc deməkdir və informasiyadan düzgün istifadə etmək lazımdır. Ümumiyyətlə, televiziya olaraq biz burada jurnalistika ilə, informasiya ilə bağlı qlobal problemləri həll etmək fikrində deyil. Amma istədik ki, müəyyən məsələlərə diqqəti cəlb edək. Odur ki, çox sağ olun ki, bizimlə bərabər idiniz. Yenidən 22-ci saat tok şousunda görüşmək ümidi ilə. Sağ olun.